Salam qızlar. Bu gün nə üçün sizinlə kospetenyasının reseptini paylaşıram. Mən bundan başqa heç bir reseptlə hazırlamıram, çünki möhtəşəmdir bu resept. Mütləq siz də yoxlayın. 200 qram kərə yağını qazın üzərinə qoyuram. Biraz əridikdən sonra üzərinə yarım stəkan şəkər tozu əlavə edib qarışdırıram ki, şəkər tozu ərisin. Diqqət edin, yağ qaynamasın. Daha sonra soyuyur, üzərinə 2 dəd yumurta əlavə edirəm. Çay qaşığının yarısı Soda üzərinə bir az da sirke əlavə edib qarışdırıb bu qarışımı əlavə etdim. Limon suyu ilə də istifadə edə bilərsiniz və üzərinə az az un əlavə edərək xəmir yoğururam. Xəmiriniz ələ yapışmayan, yumşaq bir xəmir alınır. Bu qaydada balaca fındıq boyda hazırlayıb bişirirəm. Eyni ilə bu xəmirlə qazın üzərində dəmir tavalarda da bişirə bilərsiniz. Məndə aparat olduğu üçün aparatdan istifadə etdim qutur artıq hazırdır. İçinə qatlaşdırılmış süd qoyacam. Həqiqətən də qızlar möhtəşəmdir bu resept. İllərdir mən bu reseptlə hazırlayıram. Tavaya da yapışmır, dadı da möhtəşəm olur. Mütləq sizlər də bunu hazırlayın. Mən illərdir bu reseptdən istifadə edirəm. Heç vaxt reseptimi dəyişməmişəm. Sizə də tövsiyə edirəm. Mütləq yoxlayın. Videomu da bəyənməyi unutmayın.